Dünyada qorxulu, eyni zamanda olduqca maraqlı yerlər mövcuddur. Bugünkü videomuzda bəzi insanların getməyə cəsarət etmədiyi, macəra həvəskarlarının isə can atdığı dünyanın ən qorxulu və qeyri-adi yerlərini izləyəcəyik. Veijo Rönkönnin 1994-cü ildə Finlandiyanın Parikkala vilayətində anadan olub. Uşaqlıqdan utanqac olan Veijo 16 yaşına gəldiyində kağız fabrikində işləməyə başlayır. Ancaq o, bu işini heç sevmirdi. Veijo çəkingən və insanlarla ünsiyyət qurmaqda çətinlik çəkən biri idi. Məhz buna görə də Veijo işindən ayrılıb öz xəyalındakı işini reallaşdırmağa başlayır. O, betondan heykəllər hazırlayır. Digər heykəltaraşlardan fərqli olaraq, Veijo'nun heykəlləri qorxulu görünüşə malikdir. Veijo bu heykəllərin insanlar tərəfindən görünməsini istəmirdi. Məhz buna görə də o, heykəlləri evinin arxa bağçasına yerləşdirir. O, 50 il ərzində 450-yə yaxın heykəl hazırlamışdır. Bu heykəlləri qorxulu edən təkcə görünüşü deyil, Veijo'nun heykəllərini daha da qorxulu edən, onun heykəllər üçün süni dişlərdən istifadə etməsidir. Məhz buna görə də bağındakı bir heykəlinə atasının protez dişlərini yerləşdirmişdir. Onun hazırladığı bu qorxulu heykəllər bağı Veijo'nun ölümündən sonra insanlar tərəfindən kəşf edilmişdir. İnsanlar hər il bura bu heykəlləri görmək üçün axışsalar da, hələlik heykəltaraşın nədən ilhamlandığı və bu heykəlləri nə üçün hazırladığı isə böyük bir sir olaraq qalır. Meksikanın yaxınlığında meşə kənarında yerləşən, qorxunc və qəribə görünüşü olan bu ada da turistlərin maraq göstərdikləri bir yerdir. Lakin həmin adaya getməyə çoxunun cəsarəti çatmır. Çünki arada gecələr dəhşətli qız çığırtısı eşidilir. Bu zaman ada sakinləri ayağa qalxır və meşəyə üst tuturlar. Onlar meşədəki ağaclara uşaq oyuncaqları bağlayırlar. Ada sakinləri bunun uzun illər əvvəl qorxunc adada baş verən ilginc hadisə ilə əlaqələndirirlər. Təxminən 50 il bundan əvvəl həmin adanın sakinləri səhər saatlarında gənc qız meyti tapıblar. Meytin üstündə isə uşaq kuklası olub. Camaat kuklanı atıb, meyti isə dəfn ediblər. Elə həmin gecə bütün ada insanlarının tüklərini ürpədən səs bürüyüb. Gənc qız səsi dəhşətli şəkildə oyuncağı qaytarın deyərək insanları vahiməyə salıb. Həmin gecədən etibarən camaat meşəyə gedərək ağaclara uşaq kuklası bağlamağa başlayıb. O gündən bəri həmin arada ara-sıra belə vahiməli səslər eşidilir. 50 ildir davam edən bu hadisə nəticəsində indi həmin adanın yaxınlığındakı meşədəki ağacların hamısında uşaq oyuncağı asılıb. Lakin hələ də həmin vahiməli səs kəsilmir. Nagoro Yaponiyanın ən kiçik kəndlərindən biridir. Burada əvvəllər ətrafda oynayan uşaqları, tarlada əkinçiliklə məşğul olan insanları görmək mümkün idi. Ancaq kənddə 21-ci əsrin əvvəllərində hər şey nisbətən dəyişdi. Əhalinin artımı azalmağa, gənclər isə şəhərlərə köç etməyə başladılar. Kənddə 2019-cu ildə 4 nəfər insan qalmışdır. Kəndin sakinlərindən biri olan Ayona adlı bir xanım da tək yaşamaqdan bezdiyi üçün yeni kəndlilər edinmək qərarına gəldi. O öz əlləri ilə kəndin keçmiş sakinlərinə bənzəyən kuklalar hazırlayıb kənddə boş qalan küçələrə, evlərə və boş qalan məktəblərə yerləşdirdi. Bununla da Ayona öz məqsədinə çatsa da, ancaq digər insanlar üçün isə bu mənzərə qorxulu görünür. Məhz buna görə də hər il minlərlə turist bu qorxulu mənzərəli kəndi görmək üçün buraya axın edirlər. Lukova Çexiyada yerləşən qəbristanlıqla əhatə olunmuş bir kilsədir. Bu kilsə çöldən qorxulu görünüşə malik olsa da, ancaq daha da qorxulu tərəfi kilsənin içinə girəndən sonra görünür. Kilsəyə girəndə döşəmələrin səsini eşitmək və ağ çarşaba bürünmüş heykəlləri görmək mümkündür. Bu kilsə əvvəllər insanlar tərəfindən tez-tez istifadə olunurdu. Amma 1968-ci ildə bir dəfn mərasimi zamanı tavanın çökməsindən sonra kilsədən istifadə olunmur. Mərasim zamanı tavanın çökməsini uğursuzluq hesab edən kənd cəmaatı orta əsrlərdən qalma kilsəni daha istifadə etməmişdi. Amma 40 il sonra rəssam Yakub Hadrava kilsədə çarşaba bürünmüş heykəllər yerləşdirdi. Bunun sayəsində dünyanın hər tərəfindən kilsəyə ziyarətçilər gəlməyə başladı.
Fransada yerləşən Seney vadisi də hər il turistlərin axışdığı bir yerdir. Çünki turistlər burada təbiətin qoynunda istirahət etməyi və çayın kənarı ilə gəzməyi çox xoşlayırlar. Ancaq bura gələn turistlər axşam gəzintiyə çıxmağa o qədər də cəsarət etmirlər. Çünki çayın kənarında yerləşdirilmiş qəribə fiqurlu heykəllər görənlərdə vahimə yaradır. Bu heykəllər Fransalı heykəltaraş Sofiya tərəfindən palçıqdan istifadə olunaraq hazırlanıb. Rəssam heykəlləri nə məqsədlə hazırladığını özündə sir olaraq saxlayır. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək